Bakı şəhəri 2027-ci il. Bəli, bəli, 2027-ci il. Baş nazir Mikayıl Cabbarovun sədirliyi ilə Nazirlər Kabinetinin iclası. Salam hörmətli kollegalar. Bugün biz 2027-ci ilin iqtisadi göstəricilərindən danışacağıq. Ona görə də mən söz vermək istəyirəm Maliyyə Naziri Mikayıl Cabbarova. Buyurun Mikayıl müəllim. Çox sağ olun Mikayıl müəllim. Nə deyə bilərik? Biz 2027-ci ildə əlimizdən gələni elədik ki, iqtisadiyyatımız dayanmadan inkişaf eləsin. Çox sağ olun Mikayıl müəllim. Siz də sağ olun Mikayıl müəllim. İndi isə söz verilir Dövlət Neft Şirkətinin prezidenti cənab Mikayıl Cabbarova. Buyurun Mikayıl müəllim. Cənab Başnazir, 2027-ci ildə biz Bakı, Paris, Vaşinqton neft boru kəmərinin tikintisini uğurla bitirdik. Çox sağ olun Mikayıl müəllim. İndi isə mən məmnuniyyətlə söz vermək istəyirəm Fövqəladə Hallar Naziri. Bir dəqiqə, hər ehtimala qarşı yoxlayım. Yox, Mikayıl Cabbarov deyil. Cabbarov Mikayıldır, buyurun. Mən nə deyə bilərim öz adımdan? Cənab Başnazir Mikayıl müəllim, Allah sizin canınızı sağ eləsin. Çox sağ olun, sizin də canınızı sağ olsun Mikayıl müəllim. Çox sağ olun, adaş. İndi isə söz verilir Mədəniyyət Naziri, xalq artisti Mikayıl Cabbarova. Nə vaxtdan xalq artisti? Çoxdandan olmuşuq biz bu adı, Mikayıl müəllim. Nə vaxtdan çoxdandan? Biz 15 ildir xalqın bütün vəzifələrini icra edirik. Deməli, biz xalqın artistiyik. Çox sağ olun, xalq artistiyə bağışlayın, Mikayıl müəllim. İndi isə söz verilir Daxili İşlər Naziri, General Mayor Mikayıl Cabbarova. Buyurun. Cənab Başnazirimi məruzə edirəm. 2027-ci ildə biz bütün cinayətlərin sayını sıfır dərəcəsində indirmişdik. Çox sağ olun, Mikayıl müəllim. Eşq olsun Mikayıl müəllimə. Və iclasımızın sonunda söz verilir Qafqaz Müsəlmanları İdarəsi sədri. Qoy oxuyum. Allah şükür Paşazadiyə. Şükür, ay Allah, şükür. Şükür, ay Allah, mən deyiləm, şükür. Şükür. Üzr istəyirəm, boğazım qurudu. Zəhmət olmasa, orada mənə bir stəkan çay gətirin. Bu saat gətirəm, Mikayıl müəllim, bu saat. Alo, salam Mikayıl müəllim, ASDB-nin sədridir, bəli. Bəli, Mikayıl müəllim, bu saat qoşuram, bu saat, çox sağ olun. Salam, xəbərlərə baxırsınız. Bugün baş nazir Mikayıl Cabbarov tutduğu vəzifədən azad edildi. Onun yerinə Mikayıl Cabbarov təyin edilib. Ayın 29-u, 30-u, iyunun 4-ü Heydər Əliyev Sarayında Planet Pardis Bakunun Gülüşün Booster Dozası adlı yeni konserti. Baş sponsor Haval Azərbaycan. Sponsorlar Millennium Dondurmaları, Mario Russo. İnformasiya dəstəyi Radio Enerji.